İndi də gedək qalxaq sizi Uludağ İstirahət Mərkəzinin oteli ilə və kateçləri ilə daha yaxından tanış edeyim. İçərisini və qiymətləri, yeməkləri necədir, səhər yeməyi, günorta yeməyi, axşam yeməyi verirlər, yoxsa vermirlər, yoxsa təkcə səhər yeməyidir. Olan qiymətlərin hamısını maraqlanım və içini də görsədim ki, baxın, istirahət eləməyə gələndə sizlər üçün rahat olsun. İndi belə deyim də, istirahət eləməyə yayda çox insanlar gəlirlər, şimal zonaları, daha sərin yerləri seçmək istəyirlər. Mədəl üçün, bilmirlər necədir, qulluq necədir, içəri necədir, indi bütün hər yeri gəzmək də olmur. Yəni, ona imkanı olan da var, hər dəfə bir yerə gedir. Eləsi də olur ki, gəlir, bilmir, elə yerə gedir, sonra deyir ki, kaş mən bu yerə gedərdim. Ona görə də mən sizə çəkib bunları görsədəcəm ki, kaş ki deməyəsiniz, hara xoşunuza gəlirsə, gəlib orada da dincələ biləsiniz. Biraz təngi nəfəs oldum, çünki dağa qalxıram dikə. Otel dikdədir. Baxın, nə qədər yol qalxmış. Bura əslində maşınla da qalxmaq olur. Prostum, mən piyada qalxdım. Baxın, bura parkovkasıdır. Bura reception-dür. Bura deməli koridordur. Koridordan balkona çıxış var da, qardaş. Bura koridordan gəlirsiniz, balkona çıxırsınız. Gözəl panorama açılır üz-üzə. Baxın necə gözəl. Bu möhtəşəm görüntünü yayda istirahət eləməyə gəlin və görün. Buradan keçirsiniz otağa. Bura otaqdır. Bir dənə belə sparnik kravatdır. Bir dənə balaca kravatı var, televizor var. Lazım olan stəkandır, tefaldi var. İstəyirsən, qışda istə olur da bura. Hə, bir dənə söyləyəm ki, istidir. Bax, otağın özünün də balkonu var. Balkona çıxırsınız otağın özündən. Lab aşağıda basinyası da var. Futbol meydançası da var. Futbol oynaya bilərsiniz. 5 mərtəbədir də? 4 mərtəbə. 4 mərtəbədir. Bu otağın qiyməti neçədir? Bu otağın. Bu hamam tualetidir. Bu otaq 3 nəfərli otaqdır. Bu 3 nəfərli yataqdır, aha. Səhər yeməyi daxil, yayda basen yaraq, biliyyat, tenis, bunlar hamısı daxil. Bəlkə əyləncələr var, stadion, voleybol, basketbol var. Bunlar hamısı içində. Daxil 80 manat lazımdır. 80 manat, aha. Qışda bəs? Qışda 80 manat. Qışda, yayda bəs? Yayda 100 manat. 100 manat, 20 manat fərq var. Deməli, gəlirsiniz bir gün üçün 80 manat. 80 manat, səhər yeməyi. Deməli, səhər yeməyi. Əyləncə, əyləncələr olsun. Pulsuzdur, hər birisi, basiyyəniz adı, hər şeydir. Yəni, ovuzda aşağıdakı basiyyəndə. Bu ayrıdır. O ayrıdır. O neçədir biz? Məsəl üçün, mən məsəl üçün idman eləmək istədiyim və yaxud da ki... Ona giriş 10 manatdır. Giriş 10 manatdır, aşağıdakı basiyyəndə. Mən məsəl üçün, indi rayonda yaşayıram, məsələn, evim var. Orada gəlb 10 manat verib istirahat edə bilərəm. Yəni, qalxırlar özlər də bu fürsətdən istifadə edib, gəlib basiyyəndən. Yəni, kimi məşq eləyə bilərlər. Bu standart otağı idi deməli, düzmü? Bəs VIP otaq varmı? VIP yox, belə 4 nəfərli otaqımız. 4 nəfərli otaq, o ilə də bizdən zəhmət olmasa tanış eləyərsiniz. Bura 4-cü mərtəbədir. 4-cü mərtəbədə deməli qiymət 160 manatdır. Dediyim şeylərin hamısı da içinə daxildir, basendir, əyləncədir. Hamısı qiymətlərə daxildir. 160 manat yaydadır. 140 manat qışda. Bu bir kravatıdır. Böyük otaqdır burada, ailə üçün. Burada 2 dənə balkonu var. Deməli, belə. Deməli, stadion pulsuzdur, basen pulsuzdur. Əyləncə yerləri bu otaq üçün, yəni bu qiymətlərə pulsuzdur. 160 manatın içinə daxildir bunlar. Bir də səhər yeməyi. Bu otaqdır, gördüyünüz kimi. Mansardır, çox gözəl. Burada bir dənə ayaq yolusu, tualeti, hamamıdır, duşa boyudur. Burada şiqafdır. Bir dənə koridoru var belə. Koridor, televizor, divan, uqlavoy. Bir dənə balkon var burada. Yəni bu balkon, bu balkon, bu da bu balkon, hamısı sizindir. 160 manatın içində.
Bir tane de spani burada. 4 nəfər. Yəni 2 ailə burada gəlib rahat qala bilər. 160, 80 manat, 80 manat verib bu otağı tutub qala bilərlər belə gözəl mənzərədə. Yəni çıxırsınız, mənzərəsi çox qəşəngdir. Dağlar. Yeməkləri də çox qəşəngdir. Yəni qaxın xüsusi öz yeməkləri olur. Yaxşı, təkcə Azərbaycan mətbəxidir, yoxsa başqa mətbəxlər də var. Gürcü mətbəxi. Gürcü mətbəxi də var, Azərbaycan mətbəxi də var. Yəni istədiyiniz yeməkləri gəlib burada dada bilərsiniz. Yəni qaxın özündə xüsusi yeməkləri var. Sürhüllü məsəl üçün. Sürhüllü, Sürhüllü, qız, hingili. Onların hamısının dadına gəlib burada baxa bilərsiniz. Yəni gör, çox gözəl poverləri var. Yəni orada indi, yəni yay, qış bütün fəsillərdə Bəli, bəli. fəaliyyət Bəli, göstərir. Lap əla, çox gözəl. Məlumata görə çox təşəkkür edirəm. Sağ olun, var olun. İndi də gedək sizi kateclə tanış edəcəm. Kateclər də var. Kateclər neçə nəfər idi? 2, 3, 4 nəfər. 2, 3, 4 nəfər idi. Gedək onlara da baxaq. Bu katej deməli 3 nəfərlik Bəli, katejdir. bəli. Qiymət neçədir? Bu 100 manat. Bu 100 manat katej. Bir günü 100 manat. Fırlanan pilləkənlər. Qaldırırsınız yuxarı. Burada tualeti olacaq orada. Yəni ki burada balkon. Gördüyünüz kimi çınar ağacları. Burada otaq. Divanları. Bir nəfər idi deyəsən. Bu bir nəfər, yəni iki nəfərlik də bir tərəf. Burada televizor da var. Yəni gəlsəz, tək olsanız burada rahat qala bilərsiniz. İki otaqlıdır bu. Bu iki otaqlıdır. Bir tane de burada. Spalni, kravat, tumbuçkaları. Burada televizor yoxdur deyəsən. Yox. Bir tane tək nəfərlik də televizor var. Tək yəni vapşı. Vapşıdır yəni. Burada yığılıb televizora baxa bilərlər. Kreslolar var. Bu katej deməli 3 nəfərlik Bəli, katejdir. bəli. Qiymət neçədir? Bu 100 manat. Bu 100 manat katej. Bir günü 100 manat. Fırlanan pilləkənlər. Qaldırırsınız yuxarı. Burada tualeti olacaq orada. Yəni ki burada balkon. Gördüyünüz kimi çınar ağacları. Burada otaq. Divanları. Bir nəfər idi deyəsən. Bu bir nəfərlik, yəni iki nəfərlik də bir tərəf. Burada televizor da var. Yəni gəlsəz, tək olsanız burada rahat qala bilərsiniz. İki otaqlıdır bu. Bu iki otaqlıdır. Bir tane de burada. Spalni, kravat, tumbuçkaları. Burada televizor yoxdur deyəsən. Yox. Bir tane tək nəfərlik də televizor var. Tək yəni vapşı. Vapşıdır yəni. Burada yığılıb televizora baxa bilərlər. Kreslolar var. Bir de burada büyük katej var. Tahtadan dikilmiş 7 nömrəli katej. Bununla da sizi tanış edeceğim. Bunun balkonu yekədir. Yekə balkonu var onun. Otel havuz, sauna, trenajör, 10 azı. Oteldə müalicəvi masaj var. Müalicəvi mineral su, vannadan və masajlardan istifadə edə bilərsiniz. Bu katejə qalxan pilləkənlərdir. Burada lap yekə balkonda uzun. Bu 4 nəfər idi qardaş, hə? 4 nəfərlik. Bura taxtadandır hər şey. Baxın. İçi bütün taxtadan yığılıb. 2 dənə kravat burada, atopleniyası var. Bu ikinci otağı. Bu hamam tualetidir. Bu xala deniyidir. Burada tumbuçka, televizor. Bu qaydada krosun su da var. Yəni 2 ailə gəl burada qala bilər. 4 nəfərlik. Bu da balkonu. Bu da başqa otaq. Hə, o da başqa ailə. Başqa ailə üçün. Bu da Uludağ İstirahət Mərkəzinin kateci və oteli haqqında. İndi də gedək 2 nəfərliyə. 2 nəfərliyə. Burada həyəti də həyəti çox gözəldir. Çınar ağacları, cökə ağacları, qan çınar ağacı,
Heyetini çok güzel düzeldiler. İndi de geldi iki neferiye. Bu iki neferi otağı. Bu iki neferi divan kreslo. Burada uzanırsınız televizör. Bakırsınız bu stulu. Bura yatak otağıdır. Buradan güzel penceresi var. Mənzərəyə baxmaq üçün baxın, ağaclıq, mənzərə yatıb dincəlmək üçün rahatça baxın. Bura hamam tualetidir. Buradan da çıxdıq, yenə də balkon, yenə də dağlar, meşələr və gözəl mənzərə. Bura qiyməti nə qədərdir? Bura 70 manat. Buranın 2 nəfəri. Bura deməli 2 nəfəri 70 manat səhər yeməyi daxil, əyləncədir. Ha bu havuzdur, baseyndir. Bunlar pulsuzdur. Burada panorama restorandır. Oradan da yenə gördüyümüz mənzərə görünür. Yəni burada qalanlar üçün səhər yeməyi orada verilir. Panorama restoranında. İndi isə qapalı məkanda basen və trenajör zalından tanış eləyəcəm. Gedək, yəni otelin düz tam altında yerləşir. Baxın, mənzərə bu. Bayaq 4-cü mərtəbədə idim. Düşmüşəm aşağıya. Bu qapalı məkanda olan basendir. Buranın girişi 10 manatdır. Yəni burada qalırsanızsa da yenə də 10 manat ödəyib burada kimləsin. Yəni bu ödənişə daxil deyil. Trenajor zal ödənişə daxilmi? Məsəl üçün mən 70 manat və yaxud 160 manat verirəmsə, trenajor zaldan pulsuz istifadə edirəm, o əlavə. O əlavə ödənişdir deməli. Üçü bir yerdə deməli, trenajor zaldır, hovuzdur, hamısı spa deməli 10 manat. Yəni bir şey dediğim, yani qaxda yaşayırsınızsa və yaxud da yaxında yaşayırsınızsa gəlib istifadə edə bilərsiniz. Yani 10 manat verib basenlə, spadan və ya trenajor zalından istifadə, parnoydan istifadə edə bilərsiniz. İndi sizi daha yaxından tanış edeyim. Bu parnoydur. Baxın, daxtadandır. Təzədir. Parnoyu. Bu duşovay kabinədir, düşdü. Bura baseyndir. Suyu tərtəmizdir, çox qəşəngdir. Orada da uzana bilərsiniz. Bura əyin dəyişmə, soyunma, giyinmə otağıdır. Geniş, rahat. Bura trenajor zalıdır. Yəni bədənimiz ölməsin deyə Beqoy daruşqasından, velosipedindən hər şeydən təmin olunubdur. Tam profesional olmasa da yenə də öz kökünü sudan çıxarlar. Qantelləri var. Məşq edir. Sonra da gəlirsiniz. Hovuza hoppanırsınız. İçmirsiniz. Və içki, istədiyiniz içkiləri də əldə edə bilərsiniz. İçə bilərsiniz. Tərəzi də var. Çəkivizi də yoxlaya bilərsiniz. Janqalar uzanır. Gözəl istirahat eləmək üçün gözəl məkandır. Soklar, içkilər, nə istəsəz burada var. Çay, hər şey. Bu çay zat pulsuzdur yoxsa içkilər əlavədir? Əlavə. İçkilər əlavədir. Buradan da çıxırsınız yenə gözəl qax mənzərəsi, İlisu kəndi dağları. Uludağ istirahat mərkəzi və otelin içi, çölü, hər şey haqqında sizə məlumat verdim. Vaxtınıza görə çox təşəkkür edirəm. Sağ olun. Və bir şey dediyim, kanala abunə olmağı unutmayın. Kanala abunə olun və yeni videolar gələndə, çəkiləndə tanış ola biləsiniz. Sağ olun. Gələn videolarda görüşərik. Sizi Uludağ İstirahət Mərkəzindən başqa ən zirvədə, ən belə deyim, başda Uludağ istirahət mərkəzi idi. Bundan aşağı çoxdur istirahət mərkəzləri. Bir-bir hamısı ilə sizi tanış eləyəcəm və yayda istirahətə gələndə sizin üçün daha rahat olsun. Yəni hər şeydən, yəni məlumatınız olsun deyə bunların hamısını çəkirəm və paylaşıram sizlər üçün. Sağ olun, təşəkkür eləyirəm vaxtınız üçün. Çox sağ olun.